Bu da bir növ bağışlanmağa dəvətdir. İstiğfara dəvətdir. Ariflər deyir ki, duanın əsası bağışlamaq istəməkdir. Bağışlanmağın istənilməsi, üzrxahlıq halı duadır. Duanın mahiyyəti budur. Hacətlər istəyirik, hansısa arzularımızı dilə gətiririk, o haşiyədir. Dua halı, yəni istiğfar halı, yəni üzrxahlıq halı. Duanın mənası budur, duanın mahiyyəti budur. Niyə insan həmişə bu halda olmalıdır? Həmişə bağışlanmaq istəməlidir. Üzrxahlıq halı insana həmişə hakim olmalıdır. Niyə övliyalar, bütün peyğəmbərlər və imamlar həmişə daim bu halda olublar? İsrarla gecə gündüz bağışlanmaq istəyiblər. Bu onların ayrılmaz bir halıdır. Həmişə Quranda da baxırsan, hədislərə də baxırsan, onların həyat tərzinə də baxırsan, görürsən ki, bunlar daim üzrxahlıq, bağışlanmaq istəyiblər, bu halda olublar. O qədər xəcalətli danışıblar Allahla ki, heç bir günahkar elə danışmır. Nə qədər günahı çox olan insanlar belə-belə danışmır. Peyğəmbərimizin ibadətinə baxırıq, Həzrət Əlinin ibadətinə baxırıq, digər övliyaların ibadətinə baxırıq. İbadətinə yox, daimi halına baxırıq, görürük ki, həmişə bu haldadılar. Həmişə xəcalətli və üzr istəmə halındadır bu insanlar. Nə üçün? Əlbəttə ki, istiğfar halı, üzrxahlıq halı heç bir vəslə sırf günahla əlaqələndirilməməlidir. Günahla bağlı bir hal deyil. Bu, adi bir bəndəlik halıdır. Bəndənin bəndəlik halı hansı haldır soruşsanız, cavab budur ki, bəndəliyi ifadə edən hal istiğfar halıdır, üzrxahlıq halıdır. Peyğəmbərimiz ən əzəmətli insan, ən böyük insandır, buyurur, hər gün gündə ən azı 70 dəfə istiğfar edirəm, bağışlanmaq istəyirəm. Ən azı. İstiğfarın xüsusiyyətlərindən biri budur ki, qəmləri ürəkdən çıxardır. İnsan qəmli olan halda dillər ki, çox üzrxahlıq eləsin, qəm ürəyindən çıxacaq. İstiğfar insana şadlıq verir ruhuna, qəlbini sevindirən bir haldır. Deyirlər, həyatınızda düyünlər çoxaldısa, müşküllər çoxaldısa, istiğfara üz gətirin. İstiğfar, məni ola bilər dinləyən adamlar olsun ki, bu dini terminlərdən uzaq olsun, bir daha xatırladıram, istiğfar bağışlanmaq istəməkdir, üzrxahlıqdır, üzr istəmək halıdır, rəhmət istəmək halıdır. Problemlərin, düyünlərin açarıdır. Nə üçününü bəlkə də inşallah Allah ömür versə gələn cümlələrdə izah edərik, nə üçün müşkülləri həll edir. Bir cümlə ilə bunu deyim ki, bəlalar insanda hansı hal yaratmalıdır? İstiğfar o halı yaradır da bəlaya ehtiyac qalmır. Bəla bəzən onun üçündür ki, insan bir hal tapsın, bir hala gəlib çatsın ki, bəla insanı o hala çatdırmaq üçün olur. İstiğfar eləyəndə üzrxahlıq halı artıq özü-özünə təbii yarananda da bəlaya ehtiyac qalmır. Ona görə bir də görürsən ki, istiğfarla yüzlərlə bəla uzaqlaşdı səndən. Çünki bəlanın məqsədi nə idi? Səndə hansısa bir halı yaratmaq. Sən könüllü istiğfarla o halı özündə yaradırsan da bəlaya ehtiyac qalmır. Ona görə deyirlər ki, istiğfar düyünləri açır. Bəlalar hamısı insana bir şeyi başa salmaq üçündür. O nəyi başa salmaqdır? Borculuq hissi, tüğyanın qabağını almaq üçündür. Bəlalar bunun üçündür. İstiğfar nədir? Üzrxahlıq nədir? Yəni, könüllü mən tüğyandan imtina edirəm və o təvazökarlıq halını özümdə yaradıram. Belə bir halda da sıxıntılar insanı tərk edib gedir. Yəni, bu bir açardır, müşküllərin həllinin açarıdır. Niyə bu qədər bərəkətlidir? Bütün ibadətlərdə əsas xətt istiğfardır. Neçə məsələnin yanında istiğfar halıdır. Məsələn, xüsusilə ən üstün müstəhəb əməl hansıdır? Gecə namazıdır. Ən üstün müstəhəb əməl gecə ibadətidir. Gecə sübh namazından əvvəl, öncə edilən ibadətdir. O namazın ən fəzilətli hissəsi hansıdır? 3 rikət namazdır. 2-1-1-1. 2 rikət şəf namazıdır, 1 rikət vitr namazıdır. Vitr namazının qunutuna biz baxırıq, görürük başdan ayağa istiğfardan ibarətdir.
300 dəfə əl-əf, 300 dəfə bağışlanmaq istə. 70 dəfə əstəğfirullah Rabbi və tubu ilətdi. İstəyirsən bir başqasını dua eləyəsən, mömin qardaşıva məhəbbəti dua ilə ifadə eləyəsən. Sevgidən qaynaqlanır da bu mömini qunutda dua eləmək, gecə namazının qunutunda. Deyir, 40 nəfər möminə bağışlanmaq istə. Allahım məğfirli filan kəs. Filan kəsi bağışla. Deməli, ən gözəl dua başqası haqqında budur ki, Allah qunuta gətirib bunu qərar verir. Başqasını sevirsənsə, məhəbbətin varsa, onun üçün nə istəyəcəksən? Deyir, onun üçün bağışlanmaq istə, istiğfar. Onun əvəzindən üzr istə. Deməli, bu çox mühümdür ki, kimi üçünsə də dua eləyəndə, həssas məqamda Allah deyir, bu duanı elə onun üçün. Onun üçün bağışlanmaq istə. Hər bir insan bacardığı qədər sübh namazından ən azı 5 dəqiqə, 10 dəqiqə qabaq, hədisdə var, vələv rəkətəyin, heç olmasa 2 rəkət gecə ibadəti yerinə yetirsin. Heç olmasa. Ən azı bunu eləsin. Niyə bu qədər əhəmiyyətlidir? Ən həssas məqamlarda istiğfar gətirir, Allah qərar verir ki, bunu istəyin, bu halı özünüzdə yaradın. Qədir gecəsi ən mühüm gecələrdən biridir və yaxud da birincisidir də Qədir gecəsi. Qədir gecəsinin namazında gəlir, namazı qıl və namazdan sonra səcdəyə get, 70 dəfə əstəğfirullah və tubu iləkdir. 70 dəfə bağışlanmaq istə. Deməli, bu çox mühüm bir haldır ki, bütün günü deyir sənə bu hakim olmalıdır. Nə üçün? Çalışaq ki, bir neçə dəqiqədə bunun mahiyyətini açıqlayaq. Gələn həftələrə də qalsa, inşallah hələ ola bilər də ki, yəqin ki, qalacaq. Gələn həftələrdə də inşallah məscidlər açılarsa, ikinci xütbədə danışarıq. Çünki bizim həmmam xütbəsinin şərhi qalıb birinci xütbədə. İnşallah qismət olsa, açılarsa əgər, ikinci xütbədə bunu danışarıq. Olmazsa hələ belə davam edərik. Səbəb nədir? Nə üçün insan daim istiğfar eləməlidir? Səbəblərindən biri budur ki, Allah varlıq aləmini dəqiq bir nizamla yaradıb, dəqiq intizamla yaradıb. Çox dəqiq, belə deyə də necə deyim, mikroskopik bir intizamın hakim olduğu bir aləmdə yaşayırıq. Hər bir şey dəqiq ölçülüb, biçilib. Kiçik hüceyrələrdən böyük aləmlərə qədər hər şey dəqiq nizam üzrə hərəkət edir, vardır, mövcuddur. Biz insanlar bu aləmdə yaşayırıq və biz insanlar bu aləmdə yaşayarkən nə qədər diqqətli olsaq da nizam o qədər dəqiqdir ki, bu nizamda xətasız mümkün deyil. Mümkün deyil. Yəni bizim əməllərimiz bir mühəndis iş kimidir, zərgər dəqiqliyi tələb eləyən iş kimidir. Burada biz nə qədər diqqətli olsaq da varlıq aləminin nizamı o qədər dəqiqdir ki, İstər istəməz əməllərdə nöqsana yol verəcək. Mütləqdir ki, nöqsana yol verəcək. Maddi aləmdən götür mənəvi aləmlərə qədər. Möhkəm nizam var. Mənəvi aləmdə də belədir. Kiçik hüceyrələrə baxırsan, da bunu deməyə ehtiyac yoxdur. Molekulların, atomların hərəkətindən baxırsan, böyük bir aləmlərə qədər necə dəqiq intizam var. Mənəvi aləm də istisna deyil. Mənəvi aləmdə bundan daha dəqiq nizam intizam var. Daha dəqiq ölçülüb biçilmiş bir ahəng var. Həm ahənglik var. Və biz bu aləmdə əməl eləyəndə əməl çox dəqiqliyi tələb eləyir. Hər bir xırda və böyük əməl təsirsiz ötüşmür. Uçub fəzaya getmir, yoxa çıxmır. Hər bir əməl bu varlıq aləminə bir qatqı verir, bir dəyişiklik yaradır, bu nizama bir müəyyən şəkildə təsir eləyir.